Salam dostlar, hər ötən gün yeni videolar çəkməyə çalışıram və videolarımın keyfiyyətini də bu videoların sayı qədər artırmağa çalışıram. Daha keyfiyyətli videolar çəkməyə çalışıram. Bunun üçün öyrənirəm, müxtəlif YouTube kanallarından, müxtəlif forumlardan oxuyuram, maraqlanıram və maksimum çalışıram ki, sizə keyfiyyətli videolar çəkim. Bunun üçün də bir neçə YouTuberlardan gördüyüm tək bir şey var ki, videonun hətta 60%-ini mikrofonun keyfiyyəti belirleyir, səsin təmizliyi, səsin netliyi belirleyir. Buna tamamilə zidd insan idim, çünki mikrofona çox önəm vermirdim. Əlimdə telefon hara getdim. Hələ bundan əvvəlki videomda da Philadelphia, Pensilvaniyaya gedəndə əlimdə telefonla, hansı ki bu hal-hazırda çəkdiyim DJI Osmo Pocket 3 kamerası arxa sumkamda, yəni Çin sumkamda mənlə gəlir, mən telefonla video çəkirəm və mikrofonsuz. Buna çox diqqət eləmirdim, amma görürəm ki elədiyim ən böyük səhvlərdən biridir və səsin keyfiyyəti çox önəmlidir. Videonun keyfiyyəti telefonla hal-hazırda 4K videolar çəkmək olur. Ultra HD videolar çəkmək olur. Yəni yüksək keyfiyyətli videolar çəkmək olur görüntü baxımından, amma səs mütləq və mütləq şəkildə xarici mikrofondan istifadə eləməyi birmənalı olaraq bütün YouTuberlar forumlarda məsləhət görürlər. Mən də mikrofon axtarışına çıxdım. Gördüyüm bir neçə mikrofon var idi. Saramonic, Rode, DJI danışdığım mikrofon bu Osmo'nun üstündə gəlib. Bu kameranı da bu arada Osmo Pocket bu yeni almışam və bu barədə də video çəkəcəyəm. Biraz qutu açılışını eləmədim, amma çəkəcəyəm sizin üçün. Bu mikrofon da wireless-dır, qəşəng mikrofondur. Sadəcə yeni bir mikrofon axtarırdım. Dual mikrofon, yəni 2 nəfərli. Çünki artıq yeni-yeni insanlarla da videolar çəkmək istəyirəm. Mikrofon axtarışına çıxanda Saramonic mikrofonunun keyfiyyətli səs yazdığını gördüm. Amazon hesabıma girib baxdıqda gördüm ki, bu mikrofon 3 il bundan əvvəl almışam. 2 il yarım ya 3 il bundan əvvəl almışam. Maraqlısı odur ki, bu mikrofona 390 dollara yaxın pul vermişdim. Bu mikrofonu bir gün belə işlətməmişəm. Çünki məndə DJI Osmo Action, o GoPro kimi balaca bir kamera var və o kameranın balaca yanında audio girişi yaxşı işləmirdi. Sonra onu əlavə almışdım. Yaxşı işləmədiyinə görə də mən elə bilirdim ki, mikrofonlardadır problem. Çox da üstünə düşmürdü. Amma bugün deyəndə dünən götürdüm kameranı. Çünki bu bir neçə YouTuberlara qulaq asandan sonra qərara gəldim ki, mikrofonu tamamilə işlətməliyəm. Bu mikrofonu götürdüm özümdən və artıq çox güman ki, kamera ilə çəkdiyim videoları DJI mikrofonunu qrup şəklində və ya bir neçə 2 nəfərlə, yəni belə görüş şəklində videolar çəkdiyimdə isə Saramonic-i çəkəcəyəm. Sadəcə sizə də bu Saramonic mikrofonu haqqında bir balaca məlumat vermək istəyirəm. Bir gün işlətdim və bu mikrofonun nə özəllikləri var, onu demək istəyirəm. İlk öncə deyim ki, yeni YouTube-a başlamaq istəyənlər mütləq şəkildə keyfiyyətli mikrofona, yəni keyfiyyətli mikrofon ucuz baha ola bilər, amma telefonun və ya kameranın öz mikrofonundan kənarda bir mikrofon almağa çalışın həmişə, çünki bu səs keyfiyyətinə çox təsir edir. Keçək mikrofona. İlk öncə 2 kutuda gəlir. Daha doğrusu bu kutunun içində bu gəlir. Saramonic Link 500 Pro. Gördüyünüz bu mikrofon. Böyük qutusu var idi. Atmışam bunu. Çindən çıxan şeyləri sizə deyim. 2 dənə kənardakı qutudan çıxan şeyləri deyirəm. Mikrofonlardan əlavə. 2 dənə bu küləyər hansı küləyə çöldə, küləkli yerlərdə olanda küləyin qarşısını alır və bunu siz hiss eləmirsiniz. 2 ədəd xarici mikrofon. Bunu siz Saramonica qoşub, indi göstərəcəyim sizə. Qoşub sadəcə bunları da istifadə edə bilərsiniz. Yəni bu belə mənim kimi asmağa ehtiyac yoxdur. Yanınızdan asıb və ya kameranın üstünə asıb bunu istifadə edə bilərsiniz. Bir ədəd telefona qoşmaq üçün, bir ədəd də kameraya qoşmaq üçün kabellər var. Əslində bu telefona qoşmaq, bu kameraya qoşmaq üçündür. Bir ədəd şnurlar var və bunları da qoşursunuz. O dediyim DJI Action-ın yaxşı işləməyən başlığı budur. Bunda əslində burada rezini var idi. Gördüyünüz bu rezini çıxartdım. Yəni çıxarıb bura yapışdırmışam. Bu tam girmirdi deyə, yəni bu USB Type-C idi. Tam kameraya girmirdi deyə həmişə səs atırdı. Səs ya zaryatkanı doğru yığmırdı, cihazı zaryatkaya qoya bilmirdim, ya da ki səsi yaza bilmirdim. Şey mikrofonlara. Blink 500 Pro B2-dir. B2. Burada 2 dənə mikrofon olduğu üçün 2 sayılır. Və bunu da göstərim belə. 3 dənə cihaz var. Birincisi ARIC adlanır və bu alıcıdır, yəni receiver deyirlər. Bu kabellə line out-u qoşursunuz və bu tərəfində kameraya qoşursunuz səs yazsın deyə. Digərinə də istəsəniz naushnik qoşa bilərsiniz. Yanın 3 dənə düyməsi var. Mute və açmaq düyməsi bu tərəfində və bu tərəfində plus minus səs çoxaldıb azaldan və set düyməsi var. Bir də ki zaryatkaya qoyma yeri var. Bu zaryatkaya qoyma yeri USB Type-C deyil. Bu çox bugünkü gündə yəni bu qədər pul verib aldığım mikrofonlara görə bu şey çox zəifdir. Yəni bu 20 ilin belə deyə USB-sidir. Menyusunu göstərim sizə. Menyunu görürsünüz yəqin ki. AB, mikrofon A, mikrofon B. 2 dənə mikrofonumuz var. Bunları göstərir.
Və burada antena şəkilləri var. O hal-hazırda dəyişmir. İndi birini açacağım, siz görəsiniz. Hal-hazırda mikrofonun biri açıldı. A mikrofonu kimi qəbul edir. Zaryatkanı göstərir orada və səsin neçədə olduğunu göstərir. Hal-hazırda A kamerasının səsi 5-dədir və dalğası da 4 dalğadır. Bu qədər yaxındır və full göstərmir. Amma deyir. Bu 2 dənə, yəni əslində 3 kamera. Bu 3 mikrofon. Bir, yəni bu ikisi və bu receiver, yəni qəbul edən cihaz arasında 100 metr məsafə qədər istifadə eləmək olar. Yəni arada 100 metrdən istifadə eləmək olar. Baxdım bir neçə youtuber bunu 60-70 metr məsafədə çox rahat şəkildə istifadə eləyib və heç bir problem olmayıb və səs keyfiyyəti çox yaxşıdır. Sadəcə açıq yerlərdə, bağlı yerlərdə, qapalı yerlərdə yəqin ki bu problemli olacaq. Bu mikrofonun özünün də üstündə yəni mikrofon uzantısı qoşmaq olur. Yəni əlavə mikrofon qoşmaq olur. Yer var. Bura qoşdun, artıq bura danış. Yaxa mikrofonunu taxdın. Bunda kəmərinə ya şalvarına, nə bilim, stonesinə qoyursan, danışırsan və zaryatkanı göstərir, üstündə dalğanı göstərir və görürsüz, səs olanda dalğaları göstərir və göstərir ki, yazır, səsi yazır deyə. Mən çox güman ki, belə istifadə eləyəcəyəm. Amma yenə də səsin keyfiyyətinə baxacağım. Hansı daha yaxşı istifadə olunur, daha yaxşı səs yazır, o cürə istifadə edəcəm. Çölə çıxanda da bu tüklərini, başını, papağını taxırıq, soyuq olmasın. Belə qalacaq zaten üstündə maşın çəkmirəm. Çöldə bayırda bu yastığı ilə istifadə edəcəm, amma içəridə sadəcə. Bunu yenə deyirəm, 2 nəfər və ya daha çox insan olanda bu mikrofonları istifadə edəcəm. Üçüncü mikrofon kimi bunu. Tək amma həmişə bu DJI mikrofonunu, bunun özünün də başının papağı var. Bura taxıram çöldə bayırda olanda bunu istifadə edəcəm. Keçək bu boksa. Bu boksda, bu qutusunda 3 dənə yuva zaryatkaya qoymaq üçündür. Deyə burdan qoyduq, zaryatka yığır. Bu qırmızı yanırsa zaryatka yığır. Burada da zaryatkanı göstərir neçə dənədir. Yəni 4 dənə full deməkdir. Zaryatka zaten hamısında doludur, amma yenə də ilk başda qoyanda bir dəqiqə, 2 dəqiqə zaryatka yığacaq. Burada pair düyməsi var. Bu pair düyməsi yəni cütləşdirir. Bunu basırsan, bu 3 cihaz bir-birinə uyğunlaşır. Əslində, İkisi bir dənə qəbul ediciyə uyğunlaşır və bir-birini tanıyır və yeni səsləri orada yazır. Və səs yazanda cihazın ikisini də qəbul edir. Yəni, iki nəfər qarşılıqlı danışanda bir mikrofon yox, iki mikrofon hərə öz səsindən danışır. Daha yaxşı səs keyfiyyəti almaq üçün stereo və ya mono seçimləri var. Burada menüda dil seçimi var, mute key var, yəni səssizə almaq, flight, arxa işığı bağlamaq, mikrofon in, mic in, yəni özündə mikrofonun özündə olması mikrofon səsi mic gain, yəni bunu artırıb azalda bilərik. Mən 5-də qoyuram, default elədi. Və burada bu cihazdadır o stereo. Bunu stereo qoyuram mən. Çünki 2 nəfər danışanda və siz naushniklə qulaq asanda sağda biri danışır, solda biri danışır kimi bunu qəbul eləyir və siz də bunu hiss edirsiniz ki, bir nəfər sağda oturub danışır, bir nəfər solda oturub danışır. Sizin səsi qəbul eləməyiniz daha keyfiyyətli olur. Sizlər üçün daha maraqlı videolar çəkməyə çalışıram, yeni-yeni videolar çəkirəm və işlə bağlı çox səyahətlər eləyirəm deyə doğrudan vaxt çox az olur. Hal-hazırda da işlə bağlı başqa bir şəhərə gəlmişəm. Əslində Charlotte-a yaxındır, ona görə bu barədə çəkmədim. Dediyim yerdir. Sadəcə boşluq tapdım, dedim sizin üçün də video çəkim. Heç kim yoxdur zaten, mən tək işləyirəm burada. Ofis açılmayıb. Yeni keyfiyyətli videolar çəkirəm. Gələn ay planlaşdırıram ki, öz studiyomu yığım. Arxa dizayn, kameralar, kamera daha doğrusu. Bir kameradan istifadə edəcəm, elə bu kameradan istifadə edəcəm. Kamera, arxa dizayn, işıqlar, işığım var. Böyük işıq almışam, onu da çəkərəm bir gün sizə. Biraz evdə speakerləri, işıqları bu ağlı ev halına salmaq istəyirəm. Sizə də göstərəcəyəm. Bundan sonra bir neçə suallarınız var YouTube-da, komentlərdə oxuyuram. Sizə maraqlı gələn suallar var. Bunları da cavablamağa çalışacağım. Bunlar barədə də videolar çəkəcəyəm. Hamısını oxuyuram, hamısını bir kənara yazıram, not eləyirəm. Zaman-zaman bunları da çəkməyə çalışacağım. Zaman-zaman sizə bunları da danışıb, sizə maraqlı məlumatlar verməyə çalışacağım. Hal-hazırda yeni mikrofonun səsi sizin xoşunuza gəldisə, zəhmət olmasa rəylərə bildirin. Necə bir fərq hiss edirsiniz? Daha maraqlı videolar, daha yeni videolar, hansı tipdə, hansı tərzdə, nə mövzusunda videolar çəkməyimi istəyirsiniz mənə, zəhmət olmasa mənimlə paylaşın və mən də sizin üçün maksimum dərəcədə keyfiyyətli və sevimli videolar çəkim. Çox sağ olun, özünüzə yaxşı baxın.